Salam əziz, dəyərli, hörmətli izləyicilərim. Necəsiniz, nətərsiniz? Bildirmək istəyirəm ki, bu qapılar bizdə köhnə idi. Onların boyları hündür idi. İndiki qapıların boyu 2-5 olduğundan belə fikir verin. Armaturları atdım, suvarkaladım ora. Sonra kərpiçlərimi düzdüm, yanmış məftildən toxudum. Fikir verin, bax. Bu tərəfi də belədir, bax, baxın. Görürsünüz. Bax, baxın. Bunları belə toxuyandan sonra inşallah bunlar təmiz urvindədir, urvində. Bunlar belə toxuyandan sonra altından taxtalarını kəsmişəm. Qəşəng ora söküb sağın solun suvarka neymiş? Suvağını vurursan necə lazımdır. O da oldu dəmir kimi bir şey. Fikir verin, dubilləri tikmişəm divara. Qəşəng, necə lazımdır, 70'lik dubillər. Yəni çatlamasın deyənə bu üsuldan istifadə edirəm. Həmişə belə edirəm mən. Bilənlər, heç bilməyənlər yəni götürüb işləyə bilərlər. Allah xeyir eləsin. Allah əmanət olun. Bildiyimizdən paylaşaq ki, istifadə eləsinlər. Oldu, var olun.